Azərbaycan ve Türkiye münasibetleri hakkında danışarken yalnız bugünden söhbət açmak düzgün olmazdı. Çünkü bu iki devleti bir-birine bağlayan kişiler mindiklere dayanır. Elbette ki, bütün tarixi analiz etmek fikrim yoxdur. Dede Korkut'dan Köroğlu'ya kadar, Mövlana'dan Nesimi'ye kadar, Nuru Paşa'dan Çanakkale Savaşı'ndan, Əhməd Cavadın az qala herkesin əzbəri bildiği Çırpınar da Qara Dənizinə qədər həyatından artıq ortaq dəyərləri sahibik. Dünyada Azərbaycan ve Türkiye qədər bir-birinə yaxın olan ve bir-birinə bağlı olan ikinci belə bir nümunə tanıyorum. Genetik bağlılıkları olan xalqlar, ortaq tarixi olan dövlətlər yetərincədir. Ancaq Azərbaycan ve Türkiye qədər bağlı dövlətlər yoxdur. Türkiye'de Azərbaycanlı, Azərbaycanda isə Türk şəhidlərimiz uyuyur. Türk xalqının böyük oğlu Mustafa Kemal Atatürk, Azərbaycanın kədəri bizim kədərimiz, sevinci isə bizim sevincimizdir söyləyərkən, bu ifadədə qardaş bağlılığını hiss edə bilərik. Eyniyle də Türkiyənin sevinci və kədəri Azərbaycanlıların öz hissləridir. Bəli, məhz bunun nəticəsidir ki, Çanakkale zəfərinin qazanılmasında minlərlə soydaşımızın da payı var. Və həmin döyüşlərdə qəhrəmancasına döyüşmüş şəhidlərimiz Çanakkale'daki qardaşlıq mezarında uyumaqdadırlar. Eləcə də Azərbaycanın 1918-ci ildə üzləşdiyi siyasi böhran zamanı xalqımızın soyqırımına və ərazilərinin işğal təhlükəsi ilə qarşı-qarşıya qaldığı vaxtlarda Nuru Paşanın rəhbərliyi ilə Qafqaz İslam Ordusunun xilaskarlıq missiyasının həyata keçirməsinə, Azərbaycanlı qardaş və bacılarının düşmən çaynağından qurtarması xatırlamaqla həmin tarixi həqiqətləri qürurla ana bilərik. Bugün Azərbaycan torpağında minlərlə Türk qardaşımızın şəhidlik şəbəti içərək uyumaqdadırlar. Sanki bütün yuxarıda söylədiklərimin təsdiqi kimi Azərbaycan xalqının ümumi lideri Heydər Əliyev öz çıxışlarının birində bugün dinlər əzbəri olan tarixi kəlamını səsləndirmişdir. Biz bir millət, iki dövlətik. Bir millətik, iki dövlət, eyni arzu, eyni niyyət. Hər ikisi Cumhuriyyət, Azərbaycan, Türkiyə. Bir ananın iki oğlu, bir ağacın iki qolu, o da ulu, bu da ulu, Azərbaycan, Türkiyə. Ana yurtda yuva qurdum, ata yurda könül verdim, ana yurdum, ata yurdum, Azərbaycan, Türkiyə. Birdir bizim hər halımız, diləyimiz, amalımız, bayraqlarda hilalımız, Azərbaycan, Türkiyə. Dinimiz bir, dilimiz bir, ayımız bir, ilimiz bir, eşkimiz bir, yolumuz bir, Azərbaycan, Türkiyə.